Ermənistan silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini ümumilikdə 64 dəfə pozub. Bugün Milli Məclisin yaz sessiyası işinə başlayıb. İclasda Milli Məclisin intizam, hesablayıcı komissiyalarının yenidən təşkil edilməsi haqqında 2015-ci il yaz sessiyasının qanunvericilik işləri planı haqqında qərarlara baxılıb. Bugün Azərbaycanda Gənclər Günü qeyd olunur. 1997-ci ildən bugünə qədər hər il fevralın 2-sində Azərbaycanda Gənclər Günü qeyd olunur. Bugün MDB məkanında və Şərqi Avropa ölkələri arasında ilk dəfə olaraq Azərbaycanda qeyd olunub. Ölkəmizdə yaşı 14-dən 29-a qədər olan əhali kateqoriyası gənc sayılır. Dövlət Statistika Komitəsinin verdiyi məlumata görə ölkə əhalisinin 31%-ni gənclər təşkil edir. Onların 49%-i kişi, 51%-i isə qadınlardır. Müasir Azərbaycan gəncliyində ali təhsillilərin payı 60%-dən çoxdur. Türkiyənin Mərmərə dənizi sahillərində yerləşən şəhər və qəsəbələrə daxil olan güclü qasırğa böyük fəsadlara yol açıb. Dağıntılarla yanaşı insan itkisi qeydə alınıb. Ölkənin Samsun və Çanakkale vilayətlərində qasırğa 2 nəfərin həyatına son qoyub. Mərmərədən gələn fırtına və qasırğa Edirnə vilayətinin bir çox rayonlarında da həyatı iflic edib. Bursada Mərmərə qasırğasının gətirdiyi küləyin sürəti saatda 110 kilometri ötüb. Evlərin dam örtüyü dağılaraq ətrafa səpələnib. Qasırğa ölkənin əsas meqapolisi olan İstanbulda da həyatı iflic edib. Dənizdə müşahidə olunan nəhəng dalğalar daşqına yol açıb. Sahil yanı yollar su altında qalıb. Vəziyyətlə əlaqədar Zeytinburnu magistral yolu bağlanıb. Kadıköydəki sahil yolunu isə tamamilə su basıb. Nəqliyyat vasitələri hərəkətsiz vəziyyətə gəlib, yolda qalıb. Ümumilikdə Türkiyədəki güclü qasırğada 2 gün ərzində 4 nəfər həyatını itirib, 1100-dən çox insan yaralanıb. Amerikada da eyni vəziyyət hökm sürür. Əlverişsiz hava şəraiti ilə əlaqədar 1500-ə yaxın hava reysi təxirə salınıb. Chicago'da küləyin sürətinin saatda 72 kilometrə qədər artacağı gözlənilir. Azərbaycanda isə bəzi yerlərdə havanın temperaturu 20 dərəcəyə də yüksələcək. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gün ərzində yağmursuz keçəcək hava. Cənub küləyi əsəcək, arabir güclənəcək. Bakıda bu gecə temperatur 5-8, sabah gündüz isə 10-15 dərəcə arasında olacaq. Rayonlarda sabah hava şəraitinin əsasən yağmursuz keçəcəyi, şərq rayonlarında çiskinli olacağı havanın gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Cənub qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək.